Salam, yenidən mən yenidən sizinlə həməniz, yenidən görüşdə gəlmişəm, Səlimlə vloga başlayırıq. Səlim bugün biraz əsəbidir. Və gedirik gəzməyə, azadlıq yaxşı idi. Heç hara gedəcəyimizi bilmirəm, niyə gedirik. Bu makyajın videosunu çəkmişəm, amma hansı birinci gedəcək, bir Allah bilir. Bir də ben özüm. Neyse, yoldan vloglar devam edək. Hə, gəldik çıxdıq yenə, bak Sovetə. Yolu keçək. Meryanın zəngləri vurulur. Qrey saat neçədir? Saat 1 tamamdır. Meryanın zəngləri vurulur. Elə xoşum gəl bu zənglərdən qədim zəngləri xatırladı. Bir bu Meryan zənglərini xoşdurum. Bir də kilsədə xala koçuqlar. Çalanda çox xoşum gəlir. Səlim kef eləyir. Havanı bilmək olmur. Biz tərəfdə sərindir. Biz burada istidir. Qoxdum soyuqlayarıq. Çünki üstünüzə sağlıq. Biraz soğuklamışam. Mən sırğamı bayla qalmışam. Sırğam da parıldaya qalıb. Hara getmək istəyirik? İstəyirik gedək Sibirska Zdarovaya, Siberian Health, Sibir sağlamlığından. Özümə immunitet qaldıran badma alım, vitamin minam. Adaptavit görmüşəm. İstəyirəm onu alım. Olmasa saç, dırnaq və üz dərisi üçün olan vitamin kompleksini alacağım. Çünki evdə oturmuşuq, nə gün görmüşük, nə bir şey. Boğazımda tıraq bəyəndiniz. Yenə çəkəcəm o bir videolar, o bir kanalımda olduğu kimi. Şart bağlamaq üsullarını bir vaxt tapım. Bu arada bu vlogdan başqa 2 dənə video çəkmişəm. Nə vaxt paylaşacağım, bir Allah bilir. Hansı birinci geçir, hansı axırıncı deyə bilmərəm, yalan deyərim. Gəldik biz McDonald's-a, Səlim o marojnasını dondurmasın, yeməsi olmaz. Səlim əslində şirniyyat çox da xoşlamır. Yəni yiyir, baxır nə var. Amma bu dondurmanı sevir. İstədim özümü alım, yadıma çıxdı ki, biraz boğazımda problem var. Bizdən çevirdilər heç. Maşa baxdı bizə. Karantindən çıxandan sonra əhali doldu. Nasılsınız bir tüm kafelərdə? Yerlər doldu. Bir yandan sevindiricidir ki, yerlər doldu. Hər kəs çıxıb kef eləyir. Bakı xalqı kef eləyir. Bir yandan da ki, sonra görürsən ki, mənim bir rəfiqəm var da. Biz Teleqüllüyə çay içməyə gidəndə deyirdik Rəymə, hamı elə-belə də ağlayır. Bax, gör, biz bir çay süfrəsinə gəlmişik. Cəmatın stolun üstü doldu. Yerə gələndə hamı pul üçün ağlayır məndən betər. Hələ sosial mediada 7 aylıq götürüb. 7 yaxa 77 aylıq götürüb ağlayırlar. Amma bir kafedə oturmağa yer yoxdur. Müzikçi kimi dəvət edərdim. Bir qədər parçı yox edir, amma yəni texnikasını öyrənsə, çox qəşəng səsi var. Qəşəngdir qoğlandır. Allah yolunu açıq etsin, deyək. Yəni ki, yolunu açıq etsin Allah və səsi böyük səhnələrdən gəlsin. Əslində, burada bir əyib olan bir şey yoxdur. Xaricdə bir çox tanınmış aktorlar, sənətçilər, yəni müğənnilər falan bəsməkin. Çox ol, ya ofisant işləyiblər, ya küçədə işləyiblər, yəni belə. Xidmət sahələrində ya belə küçə müzisiyənləri, küçə musiqiçi kimi olub və kimlərsə onları kəşf edib, qabağa çəkib. İnanın düz sözümdə, restoranım olsaydı onu, o oğlanı ya bu tipdə uşaqları dəvət edərdim. Həm millət feyziya bulardım məndən qarşıq, həm də pul qazanardım. Ya qismət, Allah mənə də arzuma çatırsın. Sənim də keyf edir. Görürsünüz, orada kabinetlər canlı müzik çalan nəmnə manqal var onun yanında. Sibirska Zdarovaya yazılır, oraya yaxınlaşılır və oradan indi alacaq maç magazin burası. Arxanızda göstərə bilsəm. Göstərəm mən. Qabağı göstərəm, arxanı göstərməyə. Yəni kameranı, qarşı kameranı yandırıb arxanı göstərməyə çalışır. İsti vurum mənə, gör nə yaş magazin. Sevimli yerinizə pizzatı, məncə burada adam azdır. Və əbdən ya, mən bu sırada oturam ya da aşağıda, aşağını baxmayıblar, yəqin qapalı məkən olduğu üçün əllərimizi spirt deyirik, karantin qaydalanına olur. Ümumiyyətlə, karantin olmayan da mənim çantamdan həmişə
Antispirt de olmasa gel olur. Antiseptik. Ulan bunu buradan çıkartsam. Çok da biz buraya gelende artık bizim müdüriyetleri de tanıyor. Biz buradan yapıp pizzası sipariş verdik. Vallahi hiç karantinada kat kat kabak gelip çıkmamıştım buraya. Tamam. Hoş gününüz olsun. Bunu koymuşlar video çekiyor. Ve geldik akıda en sonunda. Hiç yanında hiç yeri yoktu. Hiç amat doldu bitkum. Gergin bilmirler buradan. Haberleri yoktu. Ona göre. Ha, doğrudan hiç yanında yeri yoktu. Burada bir bizi bir de tane aile var. Bir de müdüriyetle bir iş yok. Bir de hemen sana gösterirdim. Yani hiç karantinde olmayan da benim hemşe bu tipte antiseptik gelim olur. İllerdir Selim'e göre gezdirem. İsteyir karantin oldu, isteyir Covid oldu, isteyir Covid olmadı. Bu benim çantamdadır. Yani giginlik vasitəni gezdirem. Bir de spirt əlavə etmişim. Dedim bilmiş olasınız. Geldi, Selim o aklına çıkacak. Bir sirat suyu geldi. Salata çok sevdim. Her dakika mezgeleyeceğim. Öyle kuşa çıkmam. Hiç nöfresim gördü. Köz bir kelemdi. Pomidor, hıyar ve üzerinden mayonez bir ya sos, salatası olsun. Şu şartı güzeldi, güzeldi. Onun bağlama kaydasını göstereyim. Rahmetli kanalında var. Her hansı bir şartı götürürsünüz. Ya saç leçeğini götürüp şart formasını sağlık buradan düğünlersiniz. Sonra böyle birbirine vurursunuz. Jgut. Jgut formasında. Hem boğazımı ağrıyır, boğazını saklayır. Buradan arkadan bağlayırsınız. Hem aksesuar olur hem de boğazınızı koruyor. Selim Gülka deyilen şey var. İsteyirsen ne? Pis hareket edersen. Pis ne olursan al. Biz pizza gelince bu salatın altına hemşe çıkıralım. Aslında pizza ne yiyirler? Soktum. Soğustu, salat soğustu. Gel aldım bizim süfredim. Bizim süfrede hamiyem. Sponsorluk alıyor birbirinden başka. O dediğim okupanker var dedi, yok. Aldım. Ben şimdi bazen düzgün oldular. Bizim follower sayı artırıp başlamam dedim ki ben de follow'un yer. Follow'un paneli yapabilirim. Bu arada küçük paneli yapmak var. Var real izleyici yığımı. Var fake izleyicilerden. Biraz realdan olan bahadır. Bundan alakalı like'ı da vurulmak olur. YouTube'da sərf eləmir çünkü YouTube'da onda YouTube sənə pul ödəmir. Ama Instagram'da sərf eləyir çünkü sponsorlar like sayına baxırlar, kör kör ona hiç baxmırlar ki səhv baxadım, səhv səhvim girdi, baxmırlar ki panel ilə vurub ya yox, çünki ağlı sponsorlar panel ilə vurub durmadığım yoxlamağın qaydasını bilirlər. Amma bizdə yəqin o panel ilə vurarlar, şirinlik duası yazdırıb. Çünki olub məsəl üçün soruşmuşam ki, məndən də gəlib ondan da, deyib, mənə səndən gəlib mən ondan, ya səndən nə qədər qalıb gəlib ondan. Amma yenə də o panel ilə buram çox üzləri soruşmuşam. Niyə? Çünki bizim kalp şov göstərəni sevir, bizim kalp yalanan özünü kul göstərəni sevir, bizim xalqın adətidir, UNESCO-nu təsdiqləyəcək, biz deyirəm də salatı bitirdik. Sizi salatla verin. Bunu götür burada. Ama Selim'e ona ben izah edebilirim. Ona göre yaşında ben kolumu kapatmayayım. Mukbank gibi bir şeyler oldu. Yani daha fazla inanma ağzına koşuyor. Bir kırmızı fotoğrafı değil. Nene, ay nene, sen de ağzın niye büyür? Diyor. İndi mən də. Salatma azlar. Qaldım salatsız. Belə. Belə də olur. O Modern Talking'ın mahnısı çalmıyor. Modern Talking mənim gənclik illərimin ən belə deyidən, qabaqda gedən qruplarından biridir. Thomas Anders və Uğursu olan adı yadından çıxdı. Tam sandırız qara saçları var. Kız oxşurdu. Uğursunun adı neydi ayalı? Kimse yadına çıxdı yapsın.
Huşun başında deyil, yadımdan çıxır adlar. Pizzamız gəldi. Mənimdən qabaq gəlmişdən pizzamızı göstərək, bir dənə də əlavə salat elədik. Bu arada birinci salat pizzanın qiymətinə daxil, ikinci salat pizzadan əlavədir. Pizzamız gəldi, dedim hesabı da gətirsinlər. Çünki biz yiyib qaçanlardan bu arada mənim kimi kəngəl bıçaqla pizza yemək düzgün deyil. Bir də ki, keçub qatıraraq yemək yox. Keçubsuz əllə yemək lazımdır. Səlim əllə yiyir. Səlim aşam bilmir hansı qaydını yiyir. Amma mən kəngəl bıçaqla yiyirəm. Bu arada nə deyək? Ney o? Məlifin adı yadından çıxdı. Moskova cariyə Hürrəmi okudum. Əslində mən Hürrəmi tarixi şəxsiyyət kimi sevmirəm. Çox zalim olub. Düzdür. Ustad demiş ki, hər şeyin ailə olan sizlər olub. Amma Möhkəşəm Yüzyovda onu çox super göstərdim. Nəyə qədər Möhkəşəm Yüzyov gözəl çəkdim. Və əsasən mən ona şeyə görə baxdım, mənim üzərliyə görə. Belə. Məsələn, Zagribaynanın əsəri var, Rapsavanın. Əslada olub Aleksandr Anastasiya. Hələ də bilinmir ki, o Ukraynada, çox sevirlər Ukraynada, ya Palak. O da Ukraynada istəyir. O, öz xalqının intiqamını alır, bildiyi kimi. Orada da Zagribaynanın əsərini göstərirlər ki, Hürrəmin İbrahim Paşa alır. Amma toxum olunur. Çünki Hürrəm deyir ki, mən özümü öldürəcəm təslim olunacaq. Sonra aparır Süleyman Sultana. Sultan Süleymanı hədiyə edir. Zagribaynın o əsərində yəni ki, göstərilir ki, üçün o da göstərilir ki, deyir ki, Gülfəm Sultanı zəhərləyir. Amma Zagribaynla Hürrəmin zəhərləyir. Sultan Süleyman onu həqiqətən sevdiyi üçün onu bağışlayır. İndi keçdi Moskova cariyəyə. Hə, Zagribaynla əsərində Azərbaycanlar çox axmaq, ağılsız. Ermənilər çox hiləgər, axıllı. Nəsimi ateist, amma nəsimi ateist olmayıb. Nəsiminin məndə sığar ikən cəhan, mən bu cəhanı sığmırım. Çox böyük bir fəlsəfi fikirlərə malikdir. Müzəyimi saçları kimi göstərir. Zagribaynın məsələndə. Və türklər varbar olur, müsəlmanlarda həmçinin vəhşi varbar. Varbar. Çörək dizi üstündətdən belə. Moskov cariyədə isə onu bir tatar kişi qoğurlayır, amma xətini çox istəyir ki, qızı qədər çox istəyir tatar sülaləsi. Gətirirlər, bunu tatar xanına verirlər. Tatar xanımdır, özündə ailəsi. Sultan Süleymanın günüsü olur, Ayşə. O qız dünyaya gətirir, onu da valide sultan ala bilmir. Ona anası olur. Və o yuxu görür ki, biz bu göyərçində o qalxaldım. Çox ucalıqlara qalxacaq. Onu şəhzadə tipdə böyüdür. Və Sultan Süleymanı hədiyə göndərir. Gedən gündən elə qarşısına qoyub ki, taxtım mən çıxacağım, selam besməkəm. Orada bunun böyük oğlunu ospadan ölür, çiçək xəstəliyim. Hə, Səlimin də olmasına gəldik ki, Sultan Səlimin məhmudunu yox. Bu əsir bazarında olanda, keçəndə orada bir Frederik adlı Slavyanla tanış olur. Və Sultan Süleyman haradası olanda bu qəzar nəsə isyan baş verir. Bəlkə Sultan bunları tarayədən qaçırdır. Yolda bu Frederik arası gəlir və onunla, belə deyək, intim əlamədə olur. Oca uşağı qalanda bilmir ki, Sultan Səlim kimləndir? Bu çox türklərin yazdığıdır. Alo. Hətta Sultan Səlim, o bu şəhzadələri oxşamır doğulanda. Daha çox Slavyan tipdə açıqlar da olur, amma Süleyman deyib ki, hələ anasına oxşayır. Bundan əlavə hələ göstərirlər ki, orada bir vəzirin həyat yoldaşı ilə dostluq edirlər və dostluq əlaqələri dostluqdan daha çox çıxır. Belə deyib də, lezbiliyə keçir. Çünki Sultan Süleyman paxıllarda olanda filan bəsməkən, onunla eşq yaşayır. Və onunla cəhiz kimi gələn qadın, Tatar xanlığından gələn qadın onunla rəfiqə olur, həm də cəhiz kimi gəlir və o onun
Büyük bu qardaşlıq eşidilsəm soğacaq. Onun ölməsini təşkil edirlər və bunu həmişədən anı olur o patat pişir. Qıraqdım. Məsələn, Moskov cariyədən Sümbül ağa öldürülür, başqa bir ağa olur onun. Nədir mi? Belə. Yəni, burada da Hürrəmin iç yüzü görünür. Ümumiyyətlə, mən Hürrəmi sevməmişəm. Tarixi şəxsiyyət. Adi bir xalqın düşsəydi, belə deyək, hərəminə. Səlim, deyirəm, yemir sənə burada. O özünü öldürərdi. Necə ki, İbrahim Paşa'yla olmaq istəmir. Özü bir yaxşı nə olmaq istəyir. Belə burada da göstərilir, nələrə qadir olmaq istəyir. Ancaq göstərilir ki, necə Mustafa'ya tələb vurur. Amma o Frederikdən mi olan, Sultan Süleymandan mı olan Səlim burada yəni elə göstərilər ki, Mustafa'nın anasına yiyə durur. Özü taxta çıxdıqdan sonra. Baxın, hər şey həyatda bu miran kimi də. Niyə? İnsan nəfsinin nə yaxşılığı görürsəm, qayıdır özünəm. Bu Mahidə Evrənə o da pisli gələk. Hər iki kitabda göstərilir. Görün nə oldu. Uşaqların bəzi çox söldü. Cahangir də Mustafa'nın önündən sonra dərdə dözməyib ölür. Cahangir xəstə halda olmuş bir uşaq olur. Şəhzadə olur. O ölür, aləm qarışır. Bəyazidlə Səlim bir-birinə girir. Yəni, Bəyazidin taxta çıxmağını istəyən Hürrəm qarşılaya bilmir. Yəni ki, deyir, qazma başqasına qoy. Başqasına qoy qazma, özün düşərsən. Və yaxud su içdiyim quyuya tüpürmə, oradan su içməli. Bulaşdır. Ümumiyyətlə, yenə deyirəm, mən kinoya, Möhtəşəm Sultan, Möhtəşəm Yüzyılığa, Yüzyıla yalnız Məryəm Üzərliyə üçün baxmışam. Oy, dağıtdım. Belə, biraz da mukbang dəyər elədik və hazırlaşaq qırı yolda nəcək. Bunun rəkəsi qaldı, bilmirəm, gedəcək ya yumağa atacaq, bəlkə burunu getdim deyəqar. Oyunu gəldim, güzgülü görmədim hiç, güzgü yox idi. Təzdən getmədim güzgü tərəfə. Belə, özəldək. Əslində, mən mukbang sevmirəm, amma arada eləmək olar. Bu sadəcə bir hissə idi. Tam mukbang kanallarını sevmirəm, kariyallardan gəlir. Yəni ki, mənə çatmır, anlamıram. Amma ortada eləmək olar. Məsəl üçün, türklərdə görmüşəm, bəzən ruslarda olur. Yəni, mənim kimi beauty and life çəkirlər, beauty blogger olurlar və life blogger olurlar. Və ortada nələrsə mukbang eləyirəm. Fikrim var, bir-iki dəfə tam mukbang videosu çəkdim, amma bu fikrinizə gətirin ki, mukbang kimi bir şeylər idi. Bütün hörmətlərimə rağmən mukbangerlara, sadəcə mənim tərzim deyil, amma ortada türklər falan kimi nələrsə alıb yiyə-yiyə sizlərlə hansısa bir mövzuda söhbət etmək olar. Bu arada Sibir sağlamlığından, Sibir qızdvarovidən, Siberian Hills-dan istədiyim heç nə olmadı. Qafının da vaxtı birində qutarır. İyunda ev yoxdur dedilər gələn ayın ortasında. Təzdən açarım 60 qəpikdə, 70 qəpikdə karta pul verəcəm. Orada belədir də. Yəni, nəsə aldın, 6 ay fərqi oldu, bağlayırlar. 6 ay ərzində almadın, təzdən açmaq məcburiyyətindəsin kartı. Ona görə. Adı yadından çıxdı, Yeləkçi oğlum. Deməli, Hatəcə Sultan var orada. Moskov cari Hürrəm var. 2-3-də başqa sultandan var. Əslində, 20 manata yaxında hər bir kitab var. Mən onu 70%-lik endirimlə 4-5 manata almışdım. Yenə də kitab evində 70%-lik endirim olanda və yaxud kitab sərgisində Alinin o 1-2 manatdan qoyanda onun o bir taylanı tapsam, alıb oxuyacam. Maraqlı yazılıb. Sadəcə, mən sizə müxtəlif kitablarda olanda və Hürrəm Sultan barədə öz fikrimi söylədim. Mən doğrum. Afərin. Kənd keşişinin qızı olasan, gəlib aralarasa çıxasan, cariyəlikdən çıxasan. Hə, bir də mənə bilsiniz nə çatmır. Bir saniyəm. Deməli, orada Mahidə Evran Çərkəz qızı olur. Çərkəzlərin müsəlmanda və xristiyanı. Bildiyim qədər Mahidə Evran müsəlman olur. Və o aristokrat olur. Zadəgən nəsil, əsl nəsilli olur da. Qara cəmaatdan, qara rəyətdən çıxmır Roxolana kimi. Amma məsəl üçün, orada kitabda göstərirlər ki, kinoda da ki, müsəlmanla müsəlman kişisi yaşaya bilməz cariyə formasında. Gərək kəbin kəsdirir, kəbin kəsdirəndə də azad qadın olar filan bəs məkam. Üstümü? O zaman orada necə olur ki, müsəlman olan Mahir Devran hələ kəniz cariyə kimi qalır, amma Anastasiya Hürrəm müsəlmanlığı qəbul edən kimi şərt qoyur.
özü də belə kəfən kimi paltar giyinir falan, elə ki oğlum paltarındakı, ya bunu qovacaqlar, ya bunu öldürəcəklər. Kəfən kimi giyindi, geyimi onun gəlinliyinə çevrilir, kəbin kəstirir. Hə, o isə mənə müəmmalı qalır. Bir də məsəl üçün kitabda da, kinoda da var ki, cariyə azad olmayan heç kəs, müsəlman olmayan ya azad olmayan heç kəs məscid, hə, cariyə məscid tikdirə bilməz. O zaman Gülfəm Mahidevranın yanında idi kinoda. Əslində Gülfəm Mahidevrana can Sultan Süleyman Şahzadə olanda onun sevimli xatınlarından olub, gözləsindən olub və bir oğlan doğurub, körpəlikdə xəstəlikdən ölüb. Və deyirlər ki, Hürrəm Sultan öləndən sonra Sultan Süleyman yeni Gülfəmdən yaxınlaşıb və Gülfəm məscid tikmək fikrində imiş, cariyə necə məscid tikər. Əgər Anastasiya, yəni ki Hürrəm bunu əlində bayraq tutursa, bayraqlardan biri tutursa ki, bəs mən cariyə olarkən məscid tikdirə bilmərəm, məni azad et, sonra mən azad müsəlman qadınam, sənin ola bilmərəm filan bir məkan, nəsə uyğunluq olmur. Yenə də onun hilələrindəndir və Gülfəm necə rəhmətə gedir ki, onu mən göstərirəyim. Deməli, Gülfəmin pulu çatmır məscid tikdirməyə. Utanır, istəməyə sultandan. Və orada cavan cariyələrdən biri deyir ki, gəl, mən sənə o pulu verim, çatmayan pulunu. Orada maaş kimi alırlarmış. Sən öz gecəni ver mənə. Və gedir Sultan Süleymana deyir ki, bəs sənin olan gecəni mənə satdı, da demir məscid üçün. Və Sultan Süleyman Gülfəmi edam etdirir. Amma edamdan müəyyən sonra eşidir ki, bəs nə üçün belə idi, peşman olur. Bir aydınlaşdır, sonra da yekə kişi sənə qanunu sultan Süleyman. Belə biraz da tarixi və ədəbi əsərləri müzakirə etdik. Və biz gəldik Səlimlə, bilmədim meyvə var evdə, meyvə yoxdur. Çünki mama çıxmışdı, bilmirəm, almışdı ya, yox. Yox, dedi ki, sən özün al. Təzdən düşdüm meyvə üçün. Bu arada girdim Minisoya. Yenə nə alsam yaxşıdır, ətir manyakıqdan ətir aldı. Amma onu açacam, deyin, niyə aldım. Yay üçün onlar yaxşıdır, onu birini də birindən istifadə edirəm. Yəni ki, qalıcı və biraz, necə deyim, tünd ətirlər istəyirəm qışda. Bu da şirindir, amma yayda qalıcı adamın heyfi gəlir. Həm biraz qiyməti yüksək olur, bir də ki, çox da yüksək deyirlər, amma yenə də. Həm də adam tez-tez duşun altına girir, amma yayda belə yüngül qalıcı olmayanlar istifadə edir. Hətta şirin belə olsa, qalıcı olmayan istifadə eləmək daha yaxşıdır. Ona görə bax, əlimdə məsəl üçün indi ətirləndiyi Minison ətri Green Tea ilə Rose-dır. Elə bilin ki, yaşıl çayla qızıl gülün qarışığı, çayla Rose-nın, T-Rose-la. Green Tea ilə T-Rose-dır ya, Green Tea and Rose-dır, neysə belə bir addır. Bu da nəsə şirin bir şey idi, amma indi də vurduğum şirin deyil. Belə o yaşıl çayla qızıl gülün qarışığıdır. Belə evə çatım göstərəcəm, gedim meyvələrimi alım. Çörəyi düz üstü olan bahar stordan almışam. Evelyn, Eveline, Evelyn, micellar sudur. Bir ömür yetər sevgilim. Profesional micellar su 3-ü 1-ində həm deməli hətta suya davamlı makyajı çıxardır, dərindən təmizləyir, bərpa edir və nəmləndirir. Bütün nəm kojaları üçündür, bütün dəri cibləri üçün. Amma istifadə etdikdən sonra mütləq micellar suyu dərinizi gelinə yuyun. Bu da deməli zaşita cvet vostanavleniya, saçın rənginin müdafiəsi və bərpasıdır. Banan, avokado, papayadandır. Rənglənmiş və zədələnmiş saç darçındır. Bu neçə milliqramdır? Bu 400 milliqramdır. Bu da mən 500-dür, 550-dir. Nəyisə belə bir qramı var. İkisini 20 manata yaxın verdim. 19 ştat verdim nəyisə. Bu da 9.99, yəni 10 manatdır. İndi bunu sizdən açıqlaması var. Qablaşdırmasına aşıq oldum. 3 dənə idi. Kristal Crown Eau de Parfum. Crown nədir bilmirəm valla. Nə kristalıdırsa. Belə də gülü var. Belə. Çox şirin ətri var. Mən şirin ətirləri sevirəm. Güldəki qapağın üstündədir. Gülünə aşıq oldum. Gül yəqin qopacaq öz-özünə. Qalıcılığını deyə bilmərəm. Belə, bugünkü vlogumuzu vuraq sona. Əminəm ki, bəyəndiniz. Bəyənməsəz də olar mən. Hamı-hamını bəyənmək məcburiyyətində deyil. Məni bəyənməyənləri mən heç bəyənmirəm. Yadınızda saxlayın bunu. Həyatda da xasiyyətimdir.
Yəni həyatımda məni bəyənməyən insanlara yer yoxdur. Uzaq salam, sağ ol deyəcəm, keçəcəm. Belə, mən YouTube kraliçəsi Rəhmə Fulatının bu və ya digər videosunu bəyəndinizsə, like-la kommentlərinizdən məni motivləşdirməyə dəstək olmaq unutmursunuz. Hə, yadımdan çıxmamış. Kanalımda səhifəmdə giveaway var. Rahim Aflatun səhifəsinə gedirsiniz. Orada kasıb payı, çoban ərmağanı, 2 dənə polad, qaralmayan, gümüşə oxşar üzük qoymuşam uduşa. Yazılırsınız, abunə olursunuz. Şərtləri dəqiqliklə oxuyun. Orada giveaway postu var. 5 dostunuzu minimum tag etməlisiniz. Onlar da mənim səhifəmi izləməlidir. Siz də mənim səhifəmi izləməlisiniz. Like etmədiyiniz minimum 20 postu like etməlisiniz. Və çox maraqlı, kreativ bir koment, rəy yazırsınız və mən də kreativ rəyi seçirəm və baxıram ki, digər şərtlər də uyğun gəlirsə, hələlik davam edəcək, bilmirəm stopu nə vaxt deyəcəm, baxacaq izləyicilərin aktivliyindən. Yəni, Rahimə Aflatun yazın Instagramda keçə çıxacaq orada, aktivdə olun, tək giveaway xətrinə deyil. Burada aşağıda da linki qoyuram hər zamanki kimi, keçə bilərsiz. Sonra nə deyəcəkdim? Nə deyəcəkdim? Keçəcəkdim brend sözlərimə və kənardan kanalıma qonaq olanlar tam baxış izləməyi. Yəni ki, heç məni izləməyən izləyicilər də keçib Instagramı izləyib giveaway-a qoşula bilər. Var elə izləyicilər ki, abunə deyil, izləyirlər. Kanalıma abunə olmağı, kanalıma abunə olduqda zıngırov işarəsini tıklayaraq aktivləşdirməyi unutmuşsunuz ki, hər dəfə sizə paylaşım etdikdə, hər dəfə dərhal sizə bildiriş gəlsin və sizlər də əlbəttə ki, like və kommentlərinə məni motivləşdirirsiniz. Daha sonra 7-24 daxili və xarici gözəl olmaq diləklə, hər zaman baxımlı, marifli, savadlı və sabahlı olmaq diləklə, səhətli və sağlam olmaq diləklə, cəhalətdən uzaq olmaq diləklə, bütün mənfi meyyarlar, bütün mənfi insanlar, bütün mənfi ünsürlərdən xüsusilə də real həyatda uzaq olmaq diləklə, ən əsası pozitiv və xoşbəxt olmaq diləklə, pozitivlik xoşbəxtliyin ən böyük açarı, bədbəxtlərdən qurtulma açarıdır. Sizdən ayrılıram, siz sevdiyimi unutmursunuz. Bu isti yaz, bahar günlərinin sonunda özünüzdən müğayət olun, gələn görüşlərdir.